Hacıqabulda quşçuluq fermasında işləyən gözətçilərdən birinin digərini ov tüfəngi ilə qətlə yetirdiyi barədə məlumat vermişdik. Həmin zaman hadisəni törətdiyini etiraf edən şəxs indi iddia edir ki, həmin cinayəti fermanın sahibi törədib. Bütün bu iddialarını isə o valideyindən məktub yazaraq bildirib. Məktubda əsl qatilin adı da açıqlanır. Hadisə ötən ilin dekabr ayının 8-də Hacıqabul rayonu Sevər adlanan ərazidə Səfər Quliyev adlı bir şəxsə məxsus quşçuluq fermasında qeyd alınıb. Fermada gözətçi işləyən Sabirabəd rayonunun Dadaşbəyli kənd sakini 26 yaşlı Tural Yusifov həmin fermada bir yerdə işlədiyi Sabirabadın Qaragüney kənd sakini 52 yaşlı Vahid Şükürovu aralarında yaranmış mübahisə zəminində ov tüfəngi ilə ağzından bir güllə ilə vuraraq qətlə yetirib. Bu hadisəni elə həmin zaman Hacıqabul rayon prokurorluğunun böyük müstəntiqi Vüqar Məlikov da təsdiqləmişdi. Prokurorluğun rəsmisinin verdiyi məlumata görə, əvvəlcə hər iki şəxs bir yerdə yeyib içiblər. Sonra aralarında yaranan mübahisə zamanı 52 yaşlı Vahid Şükürov 26 yaşlı Tural Yusifovu nalayiq söyüşlərlə təhqir edib. O zaman məlum qətlin baş verdiyini sizin nəzərinizə çatdırmışdıq. İndi bu hadisədən düz 4 ay keçib. Hələlik istintaqa aparılan Tural valideynləri ilə görüşəndə anasına bir məktub verib və məktubda iddia edir ki, Vahid Şükürovun qətli ilə onun heç bir əlaqəsi yoxdur və o Vahidi qətlə yetirənin adını da açıqlayıb. Burada yazıb, salam ayana, bilirəm, mənə görə zülüm çəkirsən, amma onu mən vurmamışam. Həmən günü Səfər 2 dənə araq aldı bizə və gördən müqayyət olmağını bizə tapşırdı. Biz də Vahidlə oturub yiyib içirdi gecə düşəndən sonra. Həmən yerdə, deməli, Səfərin oğlu Nəzimətdən gəldi, bizi gördü və bizə dedi, mənim orada varım, dövlətim gedir, sizsə burada öz keyfinizdəsiniz. Turalın iddiasına görə bu hadisəni məcburiyyət qarşısında qalaraq öz üzərinə götürüb. Buna səbəb isə onun gözü qarşısında Vahid Şükürov güllələnərək, daha sonra isə onun ailəsinin öldürülməsi ilə təhdid olunub. Ondan sonra deyir, Səfər gəldi və gözlərini bərələrək əsəbləşdi. Dedi, mən sizə deməli pul verirəm. Bəlkə mənim üçün hava işləyirsiniz. Əlindəki tüfənglə Vahidi vurdu və tüfəngi doldurub mənə tutdu. Və mənə dedi, səni də öldürüb qanınızı batıraram. Səfər gözlərini bəyquş kimi bərəldərək mənə bu sözləri dedi. Ya bu hadisəni öz boynuna götürəcəksən, ya da səni və ailəni aradan götürəcəm, ailə uşağına xəsarət yetirəcəyim, anana, bacına. Və sən əgər öz boynuna alıb bu işi getsən, 2 aydan sonra 100 min verib səni qurtaracam. Mən də deyir, qorxuldum ki, ailəmə, uşağıma nəsə edər, ona görə bu işi boynuma aldım. Amma 2 ay, 3 ay keçəndən sonra gözlədim, gördüm ki, kömək edən bir məni buradan qurtarmır və ona görə də həmən hadisəni açıb şöbədə danışdım. Qətildə təqsirli bilinərək saxlanılan Tural Yusifovun anası Qəndəm Yusifova deyir ki, oğlundan bu məktubu aldıqdan sonra mərhum Vahid Şükürovun ailəsinin yanına gedərək baş verənləri onlara bildirib. Arada olan düşmənçiliyi yox etmək üçün oğlunun dediklərini Şükürovlara çatdırıb. Tural deyirsən, mənə belə-belə vurdun, mənə belə-belə demədin ki, cəfçinin evi dediğinə nə dəxə adam öldürmüşəm. Əgər boyun olmasam, səni öldürəcəm, yox eləyəcəm səni. Ki, ailə uşağı da yox eləyəcəm. Deməsin, deyir, nə dəxə, get belə-belə. O da qorxusundan boyun aldı. 4 ayın içərisində heç nə demirdi. Deməli, ona vaxt vermişdi, 2 ay keçirsən tutur, 2 aydan sonra sənə 100 min verəcəm, qutaracaq. Mərhum Vahid Şükürovun həyat yoldaşı və oğlu da Turalın məktubundan sonra yenidən şübhələnməyə başlayıblar. Çünki Vahid Şükürovun qətlindən dərhal sonra Səfər Quliyevin Şükürovlar ailəsinin yanına gələrək yas mərasiminin bütün xərclərini özlərinə götürəcəyini deməsi, bunun müqabilində isə ailənin qarşısına ağır şərtlərin qoyulması ailənin şübhələrini bir qədər də artırıb. Vaqiflə oğluma deyər ki, siz bu şərtlə bu şeyləri eləyirəm sizə, yəni ki, hüzürü götürürəm, ya heyvan verirəm, pul verirəm. Uşağımla Vaqifi qaynıma deyib ki, yəni ki, siz silah götürün boynunuza. Mərhumun atasından qalma silah olub. İndi atasından qalma silah, nə mənim evimdə silah olmayıb, rəhmətli qaynatam olub. Neçə ildə rəhmətə gedib, mən qoymadım, dedim, ölümü də yerdən götürürəm.
Ondan sonra her şeyim var Allah'a şükür. Mən onu nə pulun qəbul elədim, heç nəyin qəbul. O gedəndilər. İndi Şükürovların tək bir istəyi var. Vahid Şükürovun əsil qatilinin üzə çıxarılaraq həbs olunması. İndi mən dəqiq bilmirəm, o vırıb, yoxsa Quliyev Səfər özü vırıb. İndi biz istəyir ki, onu kim vırıbsa dəqiq o tutulsun. Bütün bu ittihamlara aydınlıq gətirmək üçün hadisə törədilən fermanın sahibi Səfər Quliyevlə əlaqə saxlamağa çalışdıq. Adı çəkilən şəxsin özü ilə görüşə bilməsək də, lakin telefonla danışıb məsələyə münasibət öyrənə bildik. Səfər Quliyevin sözlərinə görə, hadisə baş verən gecə OEZ evində ailəsi ilə birlikdə olub. Gecə saatlarında Tural Yusifovun qohumları ona zəng edərək fermanın gözətçisi Vahidin Tural tərəfindən güllələndiyini bildiriblər. Dedi ki, Tural'ın kaynanasıyam. Yani Tural orada savaşır Vahid'le. Vahid'i bunu tüfengi de götürüp gelip. Dedim daha savaşır, cehenneme savaşır. Tüfengi niye kar olsun, tüfengi niye götürüp gelip. Arvat dedi ki, bu tüfeğiyle vurur be onu. Dedim Necmettin gönderem, gelsin tüfengi al ver ona bu geçsin. Vahid'e bakır, gör ki vurup da öyle oturduğu yerde Vahid. Arağında yarımı kalır bu. Yusifovlar ailəsindən ona qarşı irəli sürülən iddialarına gəlincə, Səfər Quliyev bütün deyilənləri cəfəngiyyət hesab edir. Qəsdi qərəzliyi odur ki, istəyir şər asın, onun pulu yoxdur, deyir, yəni mənim pulum olar, kömək edir, mən də ay onun özü olsun. Bu patrona aparmasın sadaq, taxılığa nə bilim hala, təzlər üstünə patron qoyur, çək bunda. Vurma bu. Yok bir de ki bana ne lazımdı? Ben niye vurma onu? Ben işimi niye vurum? Pis adamları öldürürler de. Ferma sahibi Səfər Quliyev yas mərasimi günü Vahid Şükürovun evine gelerek hayat yoldaşı xanım Şükürovanı təhdid etmesi fikrine de aydınlık getirdi. Arvadı da boş boş danışır. Arvadı bana der ki bir dana al yine. Bir gelmişim yüzüne al. 400 manata pul verdiler, bu kalitedir. Ama der ki, bir dana alasan, kadın, dedim ağabeyler bak, biz üzüre gelmişiz, biz üzüre ne verdiyse ona sağ ol deyim de. Şimdi ben araya dedim ki, aramızdır, araya demişim ki, dar olsun. Hacı Qabul rayon prokurorluğundan verilən məlumata görə baş verən hadisə ilə bağlı bütün nüanslardan xəbərdardılar. Bütün iddialar üzərində yenidən araşdırmalar başlanılıb. Araşdırmanın sonunda ictimaiyyətə geniş məlumat veriləcək.